Kömür lazımdı. Özür dilerim. Ay. Buna bak ha, buna bak ha. Ya onu bırak o kardeş. Onu yan bakma. Özümüz yıkadık onu. Aa, vay vay vay. Kent məhsuludur kardeş. Hamsı kent məhsuludur. Hamsı. Görmüdürlerimiz ne yirək. Yesinler, işleyirler, yiyirler seni de. Kazanırlar, yiyirler. Biz en iyi, biz oynuyoruz, biz de işleyirik. Buna bak, hamısı dermansız, hamısı dermansızdı, buna bak. Pomidora bak, kent pomidoru. Buraya bak sen. Kalantardı bu. Badımcana bak, badımcana bak. Bu yumurta var ha. Bu bir sene, bunu buna bak, üstünde peynine bak, peyni. Buna bak, buna bak, buna bak. Üstünde peynine bak. Ha, ne oldu ne? Aa, sen örgeçmişsen o üstü pes attı yumurtalar var he. Ha bu ondan da öyle. Bu asil kent yumurtası. Bunun tadı başka olur. Peynli peynli. Acaba şey desem kaynanan bize arada alıp getir de. Ben onları saklayayım hansı peynini. Getirin benim sen ye. Peyni? Hadi yan kutak olsun. Peyni ne yiyorum? Aa, sen peyn bununla da dolur da. Ah ana buna bak. Of of of. Ay yavaş yavaş yavaş. Kent peyniri, kent peyniri. Buna bak, bak. Peynirin tüküne bak, tüküne bak, tükü de üstündedir. Hanım ben tüklü peynir koştum da mı? Tüklü peynir, ağzının tadını bilmiyor ama. Ay, vay, vay, ay. Göğertiye bak, göğerti, buna bak. Esil rayon. Göğertide, ben başta da yiyelim de göğerti. Ben çatmıyor da, bana çatmıyor da. Ben Bakı göğertisi yiyelim, ne olur ki? Ha, Bakı göğertisinin, rayon göğertisinin farkı çok değil. Bakı göğertisi qumda yetişir. Bu ne kadar sen böyle böreklerini yoxlatırsan, ara bir, her arasında bir yarım kilo qum çıkacak. Ara bu, sarı torpağda yetişir. Ara buna bak. Ara kent çorpası. Ara sen bundaki yağa bak. Bunun dalında bize ne kadar yağ var? Bir istekan. Ben yedim. Mesela ben koşturum burayı. Burayı? Adi kuzu. Vay vay vay. Kardeş bir tane bunu verin ben. Buna bak, buna bak. Ah! Ay! Ay, körpə quzuyu bu bəlkə də heç mamasını görmür be. Elə doğulan kimi mümkəsini. Bu hara quzusudur? Ağcabədi quzusu. Ağcabədi? Ağcabədi, gördün? Ağcabədi quzusu. Ağcabədi quzusu elə belə olmur, ey. Ağcabədinin quzusunun dadı tam başqa olur. Mən də qəssabın yanına gedirəm, deyirəm, iminim Ağcabədi quzusudur. Belə dirəşirəm, amma mən dadı çatmırım, ey. Şamaxı quzusu yiyəndə nə olur ki? Şamaxı meşələrində, Qəbələ meşələrində, İsmaili meşələrində canavarlar var ki, üç gün yol yedirlər ki, nə var, nə var, gedək Ağcabədidə quzu yiyək, ağzımızın dadını dəyişək. Hala bilmediğim şeyler var. Ne yapıyorsun? Bana bak. Bana bak, diyorum ben ki buradan özüm üstün götüreyim, biraz paydam. Yok yok yok. Özürleri verirler, verirler. Vermez de vermez. Ana sen doğrudan elə. Bak. O koyunla sen hiç bir farkın yok ya. Ara o bize verse bize ne verirse? Nohut. Nohut. Kırmızı tur. Ah tur. Turp turp şeyler. Ne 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 turp yiyorsun sen? Bizim kent var. Bizi beliyal. Bizim bizi beliyal. Ara ay bunlar öz turlarını sayın bilmirler. Ha indi oturup maşında sen ki şey, yumurta sayacaklar. Bir tane yumurta sayın, bir tane yumurta sayın. Bir tane yumurta sayın, bir tane yumurta sayın. Ara götür ki. Bunda 50 yaşçı şey edilmez. Ha tamam tamam götür pomidoru ara. Gel bunları takla ara. Gel maşını. Merhaba esas kuzu değil kuzu. Çok kardeş. Çok başka. Kardeş kartlıktan muğayet olar sizde. Sen, abi sen tanıyor ki ala vay bir yabırsılık ha dedi katık. Sen katık mı deyirsən? Yok katık balonlardan katık. Balonu deyir, sen ağzına gelenle danışırsın. Ala katık balon. Şey ne mi ala sen de arada deyirler ağa. Kim değil mi? Kim değil? Ha şimdi neyse ben birbirimizi tanıyırız. Bir tane sen deyirsən de ha. Ne götür. Gede. Getti ye, getti. Ha.
Fürüdü gönderdim alları. Hamısın necə lazımdır yer verəm ki, arxayın olun. Fərhad bəy, hara aparmalı, kimə verə yolları? Yox, yox, tələsmə. Tələsmə, mən o Fürüdünü yaxşı tanıram. Qoy bir baxaq görək nə göndərib, nə göndərib. Ondan sonra. Nə göndərib deyəndə ki, nə göndərəcək? Rayon məhsulları da sizə o bu qədər ucuzluğa gedən adam görürsək, indi gəlib indi yumurtaları sayacaqsınız görək nə var, nə yox. Kənd məhsulu da, yumurta, pendir. Mən nə deyirəm ki, ağzında deyirsən kənd məhsulu da. Mən onu öz doğma qardaşımdan gizlədirəm. Nə göz-göğəsini? Göz-göğəsini yox, bu məhsullar görək nə var, nə yox. Namiq, aç oranı görək. Nə göndərib, nə göndərməyib, hamısının siyahısı məndə. Siyahı da o, Fərhad. Hə, burada yazmışam. İlişdi ya. Evet, burada hamısı var. Evlə, nə iliştirsin, o nə demək? Şeydir. Deyir, yəni, malları yükləyəndə bayaqları paltarı ilişmişdi, az qalmışdı, cırılsın. Tamam, aç oranı, aç. Aç, aç. Açın, görəyin nə getirmiş. Aç, aç, aç. Ha, bizim maşındır ki bu, ha? Operativ nəzarət elə bir dənə sənə. Mütləq, mütləq. Diqqət elə. Adını aç, görəyin də. Bizim maşındır. Deməli, Sərdar məhəm, orada olmalıdır iki şüyür. Aha. İki vəzəri. Bir də özüm baxım. İki tur. Bax bir dənə olara. Bunlar göğərtini səhərsə biz solpada nə inəyəcəyik? Şeydə dua ilə, dua ilə yaxşı olacaq. Orada neçə yazır? Hərəsində bir dənədir ki bu. İki şüyüddür. Bax, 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 bir. Bir. Bir keçmiş, bir də vəzəri. Görürsən, hə, məndən ikisinin pulunu alıb, hərəsində bir dənə göndərik. Yox, yoxlamaq lazımdır. Sərdar mənim, bir kletkada yumurta olmalıdır, bax ora. Bir kletka yumurta. Kletkanı niyə yoxlursun ki, elə o kletkada 30 dənə olur da? Hə, deyən görürüm, sən yumurtlamamışsan 30 dənə olur. Bax ora. Mən yumurtamıram, sözsüzdür. Deyən görürüm, bunun ortasından götürürlər ki, bunun yarısı yoxdur ki. İki balon qatıq olmalıdır sonra. İki balon qatıq, yumurta, ət bilinsə nə olacaq, ət? Yaxşı da az ət əndindən dolacaq, dua elər. Nənin duasını edin mən, nə deyim? Mən deyirəm, oğruğumuzun üstü açılmasın, ilahi, onun duasını edin. Bu dua qəbul olunmaz. Bir balon qatıq var. Sonra orada üç dənə kənd toyuq olmalıdır. Kənd toyuq? Kənd toyuq, kənd toyuq, vay man. Mən görüm, neçə dənə yazı bu? Üç dənə, üç dənə. İki dənə toyuq var. Ola bilər ki, onun biri yolda uçub. Nə uçub? Toyuğun biri. Kəsilmiş toyuq, toyuq nətər uçub? Baş kəsilmiş. Orada iki dənə quzu olmalıdır. Bax, Sərdar əm, hə, iki dənə quzu. Yan baxım, görüm. Nəsə var bir şey, amma bir yan qoyub baxım ona. Burada. İki dənə də, hə? Yox, bir dənə quzu var burada. Mən boşa çıxıram. Biri nə oldu bəs bunda? İki yazıb orada. İki dənə quzu da. Bir dənə. Bəşi bir yazıb. Yox, yox, iki dənə quzu. Ki? Hə, mən deyirəm də, mən bu Fridonu tanıyıram. Deyirəm, toğlar uçubsa biri. Onda bu quzu da qaçıb da yolda, hə? İndi mən ona uçmağı, qaçmağı göstərərəm, o bilər ki, necə olur. Namiq, bağla maşını, sür, sür Fridunun yanına. Bağla. Sürək də Fridunun yanına. Yə, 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 Fərhad məlum. Fridunun orada. Fərhad məlum. Fərhad məlum. Bir dənə xanfəyəm, bir dənə gəl. Yox, mən hər şey atıb gələcəm, hər şey atıb. Nə deyəksən? Nə deyəksən, ey? Quzudur, çolpadır, zaten hamısı bu maşındadır. Qoymuşum bu maşına. Necə bu maşındadır? O, Zülfü, sən türküsən, nəsən mən başa çıkmıram. Biriz toğdan, biriz yumurtadan, biriz ətdən oğrayıb aparmısan ki? Ya, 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 Sərdar mən, türkü mən dönüm, türkü mən budur. Sən götürmədin toyuğu, sən demədin qoyaq maşına, sən demədin qoyaq maşına. Hayyət, mən üzr istəyirəm sizdən Fərhad mən. Mələ, mən buna bayaq da demişdim ki, bu qoyunla, bu qoyunun heç fərqi yox deyək. Niyə fərqi? Ona görə ki, hə, mən malların yarısını bura qoydum ki, Fərhad mənim. Baxma da sizin qonaqlarınız olar, ola bilsin ki, maşında yük biraz çox olar. Dedim ki, bu qazel dörk ki bu, düzdür. Bu boyda maşın, qazel dörk. Yüklədim yarsın bura ki, şey olsun da. Elə eləmişsənsə əhsən. Düz eləyim. Halal olsun sən. Onda belə eləyək. Onda hər əvzə bir pay ondan mən verəcəm. Hə, çox sağ olun. Hə, çox sağ olun. Ayə, deyən, quzun yox. Onu qoyaq, nə inirsən, hə? Gəl, bayaq sən mənim üzümü ağ elədiyimə görə. Ala, bu turpun üçü səni. Bax, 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 bu üçü də sənin.
Diyan ərazi bir yumurta da verir. Olsun. Baba bu səni. Bax bu da sən. Peynisi dişdi mənə də. Hə, indi Sərdar müəllim götür onu. Atı onu götür. Olsun. Onu da götür. Gəl gedir. Gördün? Mən sənə dedim bu söhbətin axırı turpdur. Mən də öf. Bir. Bu evdə yiyəcəm. Heynlidir ona bak.